Azərbaycan ordusunun müddətli, həqiqi hərbi xidmət hərbi qulluqçusu əsgər Məmmədli Cavidan Abdüləziz oğlu silahla davranış qaydalarının ciddi şəkildə pozulması nəticəsində həlak olub. Cavidan Məmmədli əslən Şəki şəhərindəndir. Cavidan Məmmədli qəbul imtahanında 600-dən yuxarı bal toplayaraq universitetlərdən birinə qəbul olub. O, iyul ayında hərbi xidmətdən geri dönəcəkmiş. Cavidanın vida mərasimindən olan görüntüləri sizə təqdim edirik. Şahitlerin ruhu karşısında baş eğdim. Şahitler ölmez, vatan da ölmez. Qarabağ Azerbaycan'dır. Yaşasın Azerbaycan. Hamımız gelip gideceğiz bu dünyadan. Ebed olan üç kəhli bayrak ve bu şahitlerimizdir. Başınız sağ olsun, vatan sağ olsun. Hayatlar.